Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin nəzdində olan mürəkkəb profesionalləşdirmə mərkəzindəyik və bu mərkəz yeni təmir olunub və yeni avadanlıqlarla təchiz olunub. Onu da bildirim ki, bu yeni mərkəz 2 hissədən ibarətdir və mənim hal-hazırda durduğum mərkəz mürəkkəb protezləşmə mərkəzinin stasionarıdır. Digər korpus isə artıq istehsalatdır və protezlərin hazırlanması digər korpusda həyata keçirilir. Hələlik isə hal-hazırda durduğum korpusla tanış olaq. Protez ortopedik bərpa mərkəzinin nəzdində fəaliyyət göstərən mürəkkəb protezləşmə stasionarı 60 sərfaydan ibarətdir. Uzun müddətdir ki, bizim stasionar əsaslı təmir işləri aparılırdı və deməli keçən il dekabr ayında xəstəxanada əsaslı təmir işləri başa çatdıqdan sonra deməli bütün reabilitasiya üçün bizim malizələrimiz üçün lazım olan bütün tibbi avadanlıqlar alınmış və quraşdırılmışdır. Və eyni zamanda xəstəxanada xəstələrin reabilitasiya malizələri keçməsi üçün müasir müalicə idman qurğuları da quraşdırılmışdır. Demək istəyirəm ki, bizim xəstəxana Azərbaycan Respublikasında dayaq hərəkət sistemi pozulmuş, müxtəlif səbəblərdən pozulmuş əlillərin reabilitasiya müalicəsi, amputasiya olunmuş əlillərin protezləşməyə hazırlıq dövrü və protezləşmədən sonrakı dövrdə onların bərpa protezləşdirilməsi və adaptasiya işləri və bir çox ortopedik xəstəliklərin, müxtəlif nevroloji xəstəliklərin, insultlardan sonra onurğa sütunu zədələnmiş xəstələrinin deməli, həm reabilitasiya müalicəsi və eyni zamanda onların protezləşməsi və ortezləşməsi həyata keçirilir. Müasir tibbi avadanlıqlarla ultrasəs müayinə, rentgen, kardiografiya müayinələrinin aparılması üçün aparatlarla əlilliyi olan şəxslər müalicə olunur. Şəkərdən ayağım kəsildi, sonra məni bura yönəltdi. Gəldim, gördüm, maşallah, Allah'a şükür, bu özəldən daha artıq qayğı var, istər zavod rəhbərləyi tərəfindən, istər tibbi personal tərəfindən və özüm mən çox rahat, yemək içmək də ki, superdir hər şey. Bir il gəldim, keçən il əvvəlcə gəlmişdim, sonra bir il orada protez düzəltdilər mənə, indi yenisini almağa gəlmişəm. Bu təmirdən sonra laf gözəlləşibdi. Hər şey, yəni, əsas birisi nədir? İnsana qayğı söhbətidir. Burada həddindən artıq qayğı var. Texniki personal tərəfindən, tibbi personal tərəfindən, rəhbərlik tərəfindən. İnsan burada xəstə özünü insan kimi hiss edir. Uşaqlıqdan anadan gəlmə xəstəyəm, əzələ zəifliyinə əziyyət çəkirəm. Bununla bağlı protez mərkəzə tez-tez gəlirəm, müalicə alıram. Çox gözəl müalicəsi var, personalı özü çox gözəl bizə xidmət eləyir. Çox şükür indi təmir olub və təmirdən sonra da biz rahatlıqla hərəkət eləyə bilirik. Ona görə mən bu işə səbəbkar olanlara minnətdarım. Səhərinizin patlıcı irəliləş var mı? Necə? Müalicələrdə, bəli, müalicələrdə müəyyən irəliləşlər görürəm. Sadəcə olaraq bəzən olur ki, tez-tez gəlib gedə bilmədiyim üçün ona elektron arabam yoxdur deyə ona biraz mənə çətin olur. Gərək kiminsə köməklə hərəkət edəyəm. Mən ikinci səfərdir burada müalicəyə gəlirəm, protez qoydururam. Bir sağ ayağıma qoyulmuşdu, indi ikinci ayağımı itirmişəm şəkər xəstəliyinlə. Müalicəmi almışam, protezimi qoydurmuşam, indi yenə gəlmişəm ikinci ayağım üçün müalicə alıb protez qoyduracam. İrəliləyiş var səhərinizdə? İrəliləyiş, bəli. Bu ayağım uca protezi indi bu il dəyişilməlidir, dəyişəcəkdir. Amma ikinci ayağıma qoyulacaqdır. İrəliləyiş odur ki, hələ ki sağlamam. 2019-cu ildə ortopedik mərkəz 14.555 nəfərə xidmət göstərib. Onlardan 1911-i Azərbaycanın ərazi bütövlüyü, müstəqillik və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əlilliyi olan şəxslərdir. Özüm Füzuli Qarabis uğurlarında döyüşlərdə yaralanmışam 94-cü ildə.
Ondan bəridir, mən yəni bərpalarda olmuşam, doktorumuz da sağ olsun, yəni buranın da şəraitindən xoşum gəldi. Hər bir şəraiti, hər bir gözəliyi, elə bilərsiniz, çəkilçü yox. Yəni, mən təmiz düzün deyən adamım. Sizdə problem nədən olmuşdur? Mən də bel onurğa sütundan askol yarası almışam. Özüm minəyə düşmüşam, onurğa sütundan məndə kifələrə yoxdur. Bir də qıçıq qurmasıdır. Sağ olsun, doktorumuz burada masajdır, tokdur, parafindir, bunları götürən çox fərqi var. Yəni, mən çox manisələrdə dolmuşam, mən səhə burada da görəm, yəni fərqi çoxdur, manisələrdə. Bəli, irəlləyiş var. Yəni, məsələn, işte, bir də başım da askol. Bu malicələrim gedir, şükür, yaxşıdır. Ərinlərin reabilitasiya malicəsindən lazım olan bütün profilli həkimlər, böyük əksəriyyəti burada fəaliyyət göstərir. Bizdə endokrinoloqlar, nevropatoloqlar, kardioloqlar, ortopedlər, cərrahlar, stomatoloq həkimlərimiz fəaliyyət göstərir. Yaxşı, yüksək fizioterapevtik malicələrin həyata keçirilməsi üçün fizioterapevtik həyata keçirilir. Prozettoterapevtlərimiz vardır. Eyni zamanda orta tip işçilərini kadrların hazırlanması və gələcəkdə daha müasir xidmətlərin həyata keçirilməsi üçün bizim planlarımız var. Nazirliyin rəhbərliyi bu kadrların hazırlanmasını həm bizim mərkəzdə, eyni zamanda xarici ölkələrdə onların kursları keçməsi üçün biz proqramlar hazırlayırıq. Protez ortopedik mərkəzin stasionar korpusu ilə tanış olduq və hal-hazırda biz tanış olacaq istehsalat korpusu və qəbul və qeydiyyatın aparılması ilə bağlı olaraq. Onu da bildirim ki, burada aşağı və yuxarı ətrafın protezləri və o cümlədən ortezlər, müxtəlif ortopedik ayaqqablar və digər xidmətlər göstərilir. Burada isə 2019-cu ildə 2052 şəxsə əl arabası, 1732 aşağı və yuxarı ətraf döş protezi düzəldilib. Bütün protezlər ölçüyə uyğun gips qəlblərinə buranın birinci mərtəbəsinə tökülür. Gips qəlblərə təyin olan ölçülərə uyğun yığıldıqdan sonra digər mərtəbədə istehsal sexinə göndərilir. Müxtəlif növ protezlər hazırlanır. İl ərzində 2000-ə yaxın aşağı ətrafın protez aşağı ətrafın protezlərini işləyib təhvil veririk. Biz hal-hazırda gördüyümüz bu iş prosesi aşağı ətrafı protezin son tamamlama işləridir. Yəni biz bunu xəstənin ayağında yoxlamışıq, gəzdirmişik. Hər şey qaydasında olduğuna görə son tamamlama işlərini görürük. Hal-hazırda biz stol üstü nizamlama eləyirik buna. Sonra da yenidən aparıb xəstənin ayağında onu yoxlayaraq ayağında necə qalmağına, hərəkətini orada tənzimləyəcək. Bu gördüyünüz protez hal-hazırda yığdığımız protez aşağı ətrafı bud protezidir. Bud protezidir. Bundan başqa da protezlər. Bəli. Diz protezləri bizdə həm protez, həm ortezlər olur. İndi oradakı ortezi ortezdən protezin fərqi ondadır ki, protezdə itirilmiş ətrafın bərpa eləmək üçün istifadə olunan bir texniki vasitədir. Ortezdə isə belə deyək, ayaq yerindədir, sadəcə funksiyasını yerinə yetirə bilmir, o köməkçi vasitə kimi ondan istifadə olunur. Oje ortezdir. Bədən korsetləri, bax gördüyünüz bu bədən korsetdir, skalyoz xəstələri, onurğa xəstələri üçün. Onurğada hər hansı bir əyriliyi olur, skalyoz, kifoz, lordoz. Onları bərpa eləmək üçün bu korsetlərdən istifadə edirik. Bunlar da bizim mərkəzdə hazırlanır. Bu materiallar hamısı Almaniyadan gələn materiallardır, çox keyfiyyətli materiallardır. Yəni, bunlardan hər xəstənin özünə görə, pasientin özü fərdi şəkildə ölçü götürülərək onun bədəninə uyğun korsetlər hazırlanır. Bu da çox bir effektli bir şeydir. Başqa qol protezləri düzəlir, qol, ayaq tutorları, ortezləri, ayağı fiksasiya eləmək üçün, deformasiyaya uğramış ayağı qaytar fiksasiya eləmək üçün istifadə olunan ortezlər düzəlir. Həkimlər hətta eşitmə ilə bağlı problemi olanlar üçün aparatın tənzimlənməsi, istifadə qaydalarını da müraciət edənlərə öyrədir. Bu, yeni istifadəyə verilən protez ortopedik bərpa mərkəzidir. Digər işlər, yeni rehabilitasiya mərkəzləri rayonlarda, kəndlərdə tikilir.
2019-cu ilin noyabr ayı ərzində Yevlax, Naftalan, Mərdəkan əlilliyi olan şəxslər üçün müalicə pansionatında, eləcə də dekabr ayında protez ortopedik bərpa mərkəzinin stasionar və istehsalat bölmələri əsaslı təmir və yenidən qurma işlərindən sonra istifadəyə verilib. Hazırda Nazirliyin Şağan əlilliyi olan şəxslərin müalicə pansionatında Sumqayıt, Şəki, Şirvan, Lənkəran və Xaçmaz şəhərlərindəki əlilliyi olan şəxslər üçün bərpa mərkəzlərində əsaslı təmir və yenidən qurma işləri davam etdirilir. Qeyd edim ki, Şəki, Şirvan və Sumqayıt əlilliyi olan şəxslərin bərpa mərkəzi müvəqqəti olaraq digər ünvanlarda fəaliyyətlərini davam etdirirlər. Məlumat üçün bildirim ki, Şəki, Şirvan və Sumqayıt şəhərlərindəki əlilliyi olan şəxslər üçün bərpa mərkəzi cari ilin birinci rübündə, Şağan əlilliyi olan şəxslər üçün müalicə pansionatı isə cari ilin sonlarında əsaslı təmir və yenidən qurma işləri yekunlaşaraq istifadəyə veriləcək. Bu, həmin haqqında danışılan Mərdəkan müalicə pansionatı. Müalicə müəssisəsi əlilliyi olan şəxslərin müxtəlif istiqamətlərdə reabilitasiyasını həyata keçirir. Uzun müddət təmirə, əsaslı təmirə bağlanmış Mərdəkan pansionatı ötən ilin noyabr ayında fəaliyyət göstərir, açılış olmuşdur. Xüsusi bu yüksək təmirin nəzarəti cənab prezident, cənab nazirimiz Sahib Babayevin xüsusi nəzarətində olmuşdur. Pansionatımız 188 çarpaylıqdır. Pansionatımızda müxtəlif profilli həkimlər, tibb heyəti fəaliyyət göstərir. Pansionatımızda xeyli müxtəlif fizioterapevtik kabinetlər, laboratoriya, funksional diagnostik otaqları, stomatologiya otaqları fəaliyyət göstərir. Xəstələrimizə gündə 3 dəfə qidalar verilir və hər şey onların yüksək səviyyədə müalicələrinin, necə deyələr, yaxşılaşdırılması üçün yüksək səviyyədə aparılır. Qarabağ orada gedən döyüşlərin iştirakçısı, ikinci rütbəli, başda problemdir, ürəkdə problemdir, təzyiqim var, təzyiq mən çox sıxır, ürəyim çox sıxır, o streslər keçirmişik, o döyüşlərdə nələr olub hamısı, böyrəkdə problemdir, qıçalarında problemdir, təzə hələ bura təzə yaçılıb, təzə yaranıb, yəqin ki, yaxşı olan inşallah, biz də müalicəmizi iki gündür gəlmişəm, üçüncü gündür, inşallah yaxşı olar, buradan da müalicə alıb, yəqin ki, bir daha ailəmizin üstə gedə dönərik. Bəzən elə olur ki, içimizdə elə olur ki, zaten əsəblərimiz iradəmizə tabi olmur, emosionallarla danışırıq. Onlar bizdə elə bir psixoloji stabillik yaradır ki, biz vicdanımızın qarşısında əzab çəkirik ki, bu gül insanların biz niyə xətrinə dəyirik? Hətta bizim kobud hərəkətlərimizi onlar yola verirlər. Ona görə də mən qall etdiyim irəklərinə, o irəklərin simasında işçilərinə öz minnətdarımı bilən. 10-11 gündür buradayam. Gözəl malicələrdir. Qəşək qolluq göstərilir. Stal olası, yemək, hər şey gözəldir. Vallahi çox adam deyə bilər nəsə. Biz bəlkə adamlar heç evi belə də deyil, heç yeməkxanada da elə evində də heç yeməyir. Amma bu gözəldir, hər şey gözəldir. Qarabağ əllərinə əsasən də gözəl hörmət qoyulur baş həkim tərəfindən. Sağ olsun, təşəkkür edirik. Qızlar bizə kömək eləyir, məsələn, bazılarımız, tibb bazılarımız bizə qəşəng qulluq eləyir. Prozedura gedəndə orada qəşəng malicələri hamısına kömək eləyirlər. Qarabağ əllərinə necə ağzında hörmət var, növbədən kənar çağırırlar. Burada da təkcə Qarabağ müharibəsi və digər müharibələrdə iştirak edən əlillər müalicə almır, həm də digər əlilliyi olan insanlar müalicə olunur. Qəbələ rayonunun Qum qəsəbəsindən gəlmişəm. Özüm ikinci qrup əlilləm. Mədə, bağırsaq, yarası, ayaqlarımda reumatizma poliatri tromofibit var, yanaşda göz xəstəliyim, yəni əlilləm. Mən bu mərkəzə hər də gəlirəm, müalicə alıram, bu mərkəzdən çox razıyam. Sağlıq səhhətimə çox müsbət təsir göstərir. Baş həkim başda olmaqla bütün həkimlər, tibb bacıları qayğımızda yaxşı dururlar.
Allah hamısından razı olsun. Xəstə həkim təyinatından gəlir, qəbul olur. Xəstəni indi yerləşdiririk vakuuma. Yerləşdiririk. Çəkilir. Sığınacaq dərəcədə bağlayırıq. Düyməsi verildi, prosedura gedir, xəstə ayaqlarında qan devranı düzgün işləməməyə haqqında şikayəti var idi, ona görə də yəni bu vakuum terapiyanı götürür. Narahat deyilsiniz. Aparat ancaq şəkərli diabetlər üçündür, varikoz xəstələr üçündür, xroniki yaralar üçün onlarda istifadə olunur aparatura. Çox gözəl effekt olur, xəstələrimiz razı gedir. Protez ortopedik bərpa xidməti başqa bir fəaliyyətdə həyata keçirir. Belə ki, tamamilə hərəkət məhdudiyyəti olan, eyni zamanda Bakı şəhərinə gələ bilməyən əlilliyi olan şəxslərə individual olaraq səyyar xidmətlər göstərir. Ötən il ərzində xidmət tərəfindən 1124 nəfərə səyyar formada protez ortopedik xidmətlər göstərilib. Ümumilikdə 4821 sayda müxtəlif reabilitasiya vasitələri əlilliyi olan şəxslərin yaşadıqları şəhər və rayonlara aparılaraq onlara səyyar formada təqdim edilib. Bir məlumat da çatdırım ki, Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2002-ci il 8 iyul tarixli qərarına əsasən Azərbaycanda əlilliyi olan şəxslər dövlət büdcəsi hesabına müalicəsi və reabilitasiyasını həyata keçirə bilər. Yalnız burada əməklə bağlı olan zədələr istisna olmaqla.